Bütün Azərbaycanlılar və Azərbaycanımızı sevənlər, biz bu təqdimatımızı şəhadətləri ilə Vətən müharibəmizin başlanmağının əsasını qoyan başda General-Mayor Polad Həşimov və Polkovnik İlqar Mirzəyev olmaqla bütün iyul şəhidlərimizin il dönümünə həsr edirik. Qarabağ ayrılmaz vətəndir bizə, solmaz bir günəşdir, gəlməsin gözə. Düşmənlə dayanıb durub üz-üzə, yazdı tarixlərə silinməz bir ad. Elimin mərd oğlu Həşimov Polad. Amalı da Polad, ruhu da Polad, hər kəsə tanışdır bu müqəddəs ad. Aşıb sərhədləri, qırıb düşməni, intiqam hissi ilə yaşadı hər vaxt. Elimin mərd oğlu Həşimov Polad. Canı ilə, qanı ilə vətənə bağlı, illərcə dərd çəkdi sinəsi dağlı. Gülərüz, kövrək qəlb, sirli soraqlı.